Güzel sualdır. Bu xəstədən xəstəyə dəyişir. Tabii ki, biz protokollara baxıb, bəzi xəstələrdə erkən rekonstruksiya dediyimiz, xüsusən genetik ailəsində südvəsi o BRCA 1-2 dediyimiz genlər olan, məşhur bilirsiniz, Angelina Jolie fenomeni dediyimiz profilaktik mastektomilərdən, o zaman hətta xərçəng olmadan, əgər genetik testiniz, genetik uzmanla bərabər qərar verildiyi zaman xəstədə istəyərsə, alınır və həmən eyni seansda yerinə protez, silikon, rekonstruksiya qoyulur. Və bəzi onkoloji xəstələrdə də ola bilir, bəzi xəstələrdə isə bir neçə seans şəklində öncə şiş götürülür, ondan sonra xəstə onkolojik müalicəsini alır, ikinci seansda rekonstruksiya olur. Yəni bunlar beynəlxalq protokollara uyğun hər xəstədən xəstə fərdi yanaşma şəklində erkən və gec rekonstruksiya. Təbii ki, bu zaman biz plastik cərrahlarımızla da, rekonstruksiya cərrahlarla da bərabər işləyirik bu şəkildə. Amma ümumi cərrahlar öz toxumalarından da onkoplastik yöntemlərlə itirilmiş toxumanın yerinə qoyulur. Fərdi bir şəkildə bir konsilium qərarı ilə və xəstəyə də məlumat verərək xəstə bazında fərdi olur, erkən və gec rekonstruksiya şəklində qərar verilir və bu şəkildə icra olunur.